Ötən gün Moskvada Azərbaycan, Rusiya və Ermənistan baş nazirlərinin müavinləri arasında üçtərəfli görüş baş tutub. Azərbaycan baş nazirinin müavini Şahin Mustafayev, Rusiya hökuməti sədrinin müavini Aleksey Overçuk və Ermənistan baş nazirinin müavini Miguel Qriqoryanın sədrliyi ilə keçən üçtərəfli işçi qrupunun iclasında 2021-ci il yanvarın 11-də imzaladıqları bəyanatın yerinə yetirilməsi məsələləri müzakirə olunub. Bölgədə dəyişən geosiyasi reallıqlar fonunda iqtisadi layihələrin eyni zamanda nəqliyyat dəhlizlərinin icrası ilə bağlı mütəmadi olaraq görüşlərin keçirilməsi davam edir. Bu istiqamətdə ötən gün Moskvada baş tutan görüşdə Azərbaycan, Rusiya və Ermənistan baş nazirlərinin müavinlərindən ibarət üçtərəfli işçi qrupunun iştirakçıları arasında Cənubi Qafqazda nəqliyyat əlaqələrinin qurulması və digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Bundan əlavə Qarabağ üzrə işçi qrupunun iclasında dəmir yolu, avtomobil və daşınmalarla bağlı, həmçinin təhlükəsizlik, sərhəd, gömrük, sanitariya, baytarlıq, fitosanitar və digər nəzarət növləri daxil olmaqla nəqliyyatın təmin edilməsinə dair razılıq əldə olunub. Görüşlərin nəticəsi olaraq bildirə bilərik ki, Ermənistan tərəfi artıq bölgədə iqtisadi layihələrin həyata keçirilməsi ilə bağlı təşəbbüslərdə maraqlıdır və bölgədə davamlı sülhün və qalıcı təhlükəsizlik mühitinin formalaşması istiqamətində hər üç tərəfin maraqları üst üstə düşür. Rusiya Federasiyası baş nazirinin müavini Aleksey Averçuk görüşün yekun nəticələrinə dair açıqlamasında bildirib ki, işçi qrupunun nümayəndələri arasında daşınmalar və onların təhlükəsizliyinin təminatı, həmçinin nəzarət məsələləri üzrə ekspert yarım qruplarını yaratmaq barədə razılıq əldə edilib. Qeyd edək ki, sözə gedən alt qrupların formalaşdırılmasının 2 fevral 2021-ci ilə qədər tamamlanması nəzərdə tutulur. İcrası planlaşdırılan avtomobil və nəqliyyat dəhlizlərinin təhlükəsizliyini Rusiyanın Federal Təhlükəsizlik Xidmətlərinin sərhəd qoşunları həyata keçirəcək və ümumilikdə Çin ilə köhnə Avropanı, yəni qoca Avropanı birləşdirən bu Avrasiya materikində dəyişən geosiyasi reallıqlarda həm Azərbaycanın əsas hissəsini, eyni zamanda da Naxçıvanın üzərinə geosiyasi aspektdən böyük amillər dayanır. Həmçinin üçtərəfli işçi qrupunun növbəti iclasının da Moskvada keçirilməsinə və görüş tarixinin həmsədrlər tərəfindən razılaşdırılmasına qərar verilib. Pərvin Muradzadə, Yunis Əhmədli, ATV Xəbər.